Ölkə ərazisində avqustun 31-nə gözlənilən hava proqnozu açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava dəyişkən bulutlu olacaq, yağmursuz keçəcək, şimal-şərq küləyi əsəcək. Havanın temperaturunun gecə 20-24, gündüz 29-34 dərəcə isti olacağı gözlənilir. Abşeronun şimal çimərliklərində dəniz suyunun temperaturu 24-25, cənub çimərliklərində isə 25-26 dərəcə isti olacaq. Şimal-şərq küləyi əsəcək. Naxçıvan Muxtar Respublikasında hava yağmursuz keçəcək. Havanın temperaturunun gecə 16-21, gündüz 31-36 dərəcə isti olacağı proqnozlaşdırılır. Yuxarı Qarabağ, Xankəndi, Şuşaq, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər, həmçinin Daşkəsən, Gədəbəy rayonlarında hava əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə duman olacaq. Havanın temperaturunun gecə 12-17, gündüz 21-26 dərəcə isti olacağı bildirilir. Qazax, Gəncə, Goranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında hava yağmursuz keçəcək. Havanın temperaturunun gecə 18-23, gündüz 29-34 dərəcə isti olacağı ehtimal edilir. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Axsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusar rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin axşama doğru ayrı-ayrı yerlərdə şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq. Havanın temperaturunun gecə 16-21, gündüz 28-33 dərəcə isti, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacağı bildirilir. Mərkəzi Aran, Mingəçevir, Yevlax, Göyçay, Ağdaş, Kürdəmir, İmişli, Ağcabədi, Beyləqan, Sabirabad, Biləsuvar, Saatlı, Şirvan, Hacı Qabul, Səliyan, Neftçala rayonlarında hava yağmursuz keçəcək. Havanın temperaturu gecə 18-23, gündüz 31-36 dərəcə isti olacaq. Masallı, Yardımlı, Lirik, Lənkəran, Astara rayonlarında hava yağmursuz keçəcək. Səhər dağlarda duman olacaq. Havanın temperaturunun gecə 20-23, gündüz 29-34 dərəcə isti olacağı, dağlarda gecə 11-16, gündüz 23-28 dərəcə isti olacağı gözlənilir. Respublikanın bölgələrində şərq küləyi əsəcək.